Cənab prezident, bu məktub daşımaqla təmiz poçtalyona döndüm mən. Nə qədər bu məktubları təqdim edirəm ki, bu sizə yönətdirin məktubun mənə cavabını əks səhv veriblər, səhv göndəriş verirlər. Mənə adımdan yanlış məlumat verirlər. Deyirlər ki, hər şey bərpa etmişik. Sizdən xahiş edirəm, düzgün bir insan, düzgün bir məmur mənim ünvanıma yönəldin. Bugün 2-ci Qarabağ müharibəsinin qaziləri prezident aparatı qarşısında etiraz aksiyası keçiriblər. Qazilər onlara verilməli olan xəsarət sığortasını ala bilmədiklərini, bununla bağlı müxtəlif adiyyatı qurumlara yazılı və şifahi müraciətlərinin də nəticəsiz qaldığını bildirirlər. Təfərrüatlar video reportajda. Mən İstanbul Elnur, Astara rayon sakiniyəm. 2-ci Qarabağ 44 günü vətən müharibəsinin könüllü iştirakçısıyam. Yəni ki, mənim burada əsas gəlmə səbəbim Azərbaycan Respublikasının prezidenti Canan Mühaməli fərmanınla, yəni ki, qeyd etmişdi ki, qazilərin xəsarət sığortası ödəməlidir. Bu barədə mən 2020-27 sentyabr müharibə başlayıb, müharibədə mən könüllü iştirakdə olmuşam. 2020 noyabrın sonunda təhsil evimə qayıtmışam. Oradan bu vaxta kimi nə sığorta almışam, nə bir şey almışam. Buradan səslənirəm dövlət başçısından, Canan prezident İlham Əliyev və həmçinin Mirban xanım. Sizlərə ismarış edirəm. Sizə bir ricam və xahiş edirəm ki, bu barədə yəni ki, bir yol göstərin, köməli göstərin. Mən özümlə yəni ki, ağır xəstəyəm. Özüm müharibədə xəsarət almışam. Ayağımdan, başımdan, özümdə bu, yəni bu dərmanlarla qalaraq. Dərmanlarla qutarıb, dərman ala bilmirəm. Qarşıda Novruz bayramı gəlir. Azərbaycanın bir deyək ki, milli mətbəx deyək. Milli bayramı gəlir. Amma mən açığı deyim, nə keçənlik, nə bu bayram keçirməyəcəm. Çünki mənim əsas birinci bayramım şəhidlərin ruhuna dua etmək və onların ruhunu şad etməkdir. Sadəcə evdə 2 körpəm var, 2 uşaqlarım var. Ona baxmaq üçün mənim maddi köməyim lazımdır. Mənim imkanım yoxdur. Yəni ki, qarşımı kəsiblər, ya nömrəni götürüblər, deyib ki, sizinlə əlaqə saxlayacaq, mən nə eləyəcək, onu eləyəcək, bunu eləyəcək, amma faktdır, heç bir şey məlumat yoxdur. Yalandan nömrəni götürmək, biz gedəndən sonra atmaq ya düzgün deyil. Amma mən burada təxribat yaratmıram, siyasətlik yaratmıram, aksiya kimi ya belə deyək, böyük problem yaratmıram. Sadəcə mən buradan səslənirəm dövlət başçısına. Çünki dövlət başçısı dəfələrlə deyib ki, qazilərdir, şəhid ailələrdir, veteranlardır, müharibə iştirakçılar bizim yaşıl həddimizdədir, bizim öz adamımızdır. Onlar üçün hər şeyi hazırıq, onların hər bir şeyinə baxın. Buradan səslənirəm, cənab prezident, siz o seçdiyiniz məmurlara düzgün istiqamət verin ki, qazilərə düzgün baxsınlar, yığmasınlardan bu qaza. Oraya göndə, dünən mən getmişəm. Aynə Soltanovda, Azəri Soğurda şirkətinə, oradan angetliyə getmişəm. Xəsərə pulu, ağır dərəcəli, 2750 manat pulun bir qəpiyinə də almamışam. Deyirlər ki, elə fonda pul köçürülməyib. Əgər fonda pul köçürülməyibsə, bəs dəfələrlə prezidentin prezidentin, siz dəfələrlə deyirsiniz ki, pul köçürülüb, cəmatın pulunu verin, qazilərin pulunu verin, müraciətini dəfələrlə etmişsiniz. Səsinizi bildirmişsiniz, biz də səsimizə səs verin də. Mən bu barədə getmişəm əmək, Nizam rayonunda əmək əhali müdafiə nazirinin qəbulusuna, qəbul göndərib mənim fonduna. Onun elə bir ki, sosial əmək əhalini müdafiə nazirinin şey var, fondu. Fonduna getmişəm, fondu göndərir mənim sığurtaya, sığurta göndərir ora, göndərir bura. Hələ sözün doğrusu, sənədləri vermişəm bu bitəkdə, Əli Əbərfə Mərkəzi, Zərif Əliyə adına göz institutun yanında. O sənə üçün bura göndərir, bura göndərir. Amma bu sənə üçün getmək, gəlmək havayı deyir axı. Buna yol pulu ver, marşrut pulu ver, ona pul ver, buna pul ver. Müharibə ilə bitəndən belə heç nə bir nail olmamışam. Müharibə bitən vaxtında, 3-cü il tamam olur. 2020-də söhbət başlanıb, müharibə başlanıb, 30 il həsrət torpağının uğrunda özünün könüllülüyü olaraq 2 balamı qoymuşam, ailə üzvləri qoymuşam, demişəm vətən sağ olsun. Amma bizim sayəmizdə millətimiz, xalqımız ayaq üstə idik yaşayır. Amma bizim, baba bu qazi yollaşlarımız. Yəni ki, biz döyüşçü yigitlərik, yigitlərə qiymət qoymayan özünə qiymət qoymasın da. Çünki bizim haqqımızı itirər, Allah heç vaxtı bağışlamaz. O haqqımızı yiyə bilərlər, amma Allah heç vaxtıları bağışlayamayacaq. Mən özüm danışa bilmirəm, çünki özüm əsəbləşmişəm, nerimlənirəm ki, nə qədər stres keçirin, nə qədər əsəb keçirin. Mən əvəzim Oğuz Malakoğlu, Bəylər rayonu sakiniyəm. Məndə Qarabağ qazisi, qazi 3-cü qrup dərəcəsi ilə qazisiyəm. Yarımda bitişməyib hələm, qanaqba verir.
müalicələr olmalıdır, əməliyyat olmalıdır. Sığortanı sənədlərini 3 aydır vurmuşam, 3 aydır məni oradan ora göndərirlər, oradan ora sığortanı ödəmirlər. Gəlmişik, Ayna Sultanovdaydı sığorta idarəsindir, köçürüklər Cəlil Məmməd Qovzadiyə. Gəlmişik ora, oradan göndərir ora, deyir get filan yerə, get filan yerə. Dünən saat 5-dən mən rayondan gəlmişəm, səhər saat 5-dən rayondan çıxıb gəlmişəm. Dünən axşama kimi ora göndərib, bura göndərib, deyir vermirik, bizlik deyil. Deyirəm hansı qurum verir də, və gedək ora müraciət eləyək. Bu pul ayrılıqdır da, mən yəni gəlib də gedə bilmirəm, mən müalicə olunuram. Bütün günü sarğı dəyişdirirəm, müalicədə olulam, əməliyyata gedəsəyəm, mən işləmirəm, eləmirəm. Mən bunu neyinə məliyəm də? Elə deyir, yox, deyirəm hansı qurumdur, göndərin ora, gedək quruma, deyir ki, nə bilim, havaqsa veriləcək də. Bizə pul ayrılmayıb. Mən sənədlərimi vermişəm, 3 aydan çoxdur məndən sənəd götürüb. Ayna Sultanov, Bərdədə rayonla vurmuşam, sığorta idarəsindən sənədlərimi 3 aydan çoxdur. 3 aydan çoxdur məni ora bura göndərirlər. Mən də müalicə alıram, heç ora çıxa bilmirəm evdən. Ancaq müalicə banisiyə evə. Mən indi dünəmdən gətirib saxlayıblar burada. Gedirəm ora. Dünən getmişəm sığorta idarəsi müdürün qəbuluna. Tezdəndən qalmışam orada. Axşama güclə qəbuluna girmişik. O da girmişik qəbuluna deyir mənlik deyil. Gedin hara deyir, siz deyil. Bizlik deyil, mən nə varım deyir. Deyirəm hansı qurum var. O da deyir hələn bilmirik. Hələn hansısa quruma verəcəklər. Amma üçüncü qrup əli. Üçüncü qrup mən Qarabağ əliyəm. İkinci qrup idim. Kəsdilər elədilər. Üçüncü qrup. Üçüncü qrup elədi. Mənim də qolum qısa yaram pişmir. Qanaxma verir, əməliyyat olmalıdır. Müalicə alıram. Onların arasında nə qədər fərq var 2 ilə 3 ilin arasında? Nə qədər müavinətiniz kəsilibdir? Müavinət heç belə götürəndə heç alıb. Birinci qrupun, ikinci qrupun müavinətini almadım. Almadın, almadın. Yəni verildi, kəsildi. Sənəddə yazıldı ki, sonra o. Elə verildi də, tamam. Amma halbuki qolun qatmıyor. Bu qolunuz artıq işləmir. Qolum belə aşağıda belə bekara hərəkət var. Yuxarı qaldıra bilmirəm. Sənəddə də yazılıb ki, yəni işləmək qabiliyyəti yoxdur. Nəzər bəs almısınız bu qolunu? Nədən yaranıb? Məndə qəlpədir, burdan girib bu hissədən çıxıb. Cənab prezidentin canına bağlı. Apaqqanın yuxarı hissəsindən girib aşağı hissəsi bu hissəsindən çıxıb. Sinir rəli kəsib. Munaviyyot qəlpəsidir yoxsa? Bəli, munaviyyot qəlpəsidir. O da indi sığortanı vermirlər. Sığortanı göndərirlər, sənətin 3 ayda göndərir ki, göndərirlər. Elə ki, başından eləyirlər. Da hara getsən deyir filan yer bax. Gəlmişik, hətta axır gəldik burakın görək burada nə var. Bu prezident qərar verir ki, bu verilsin də. İnanmıram ki, bu prezidentin şəxsi öz cavabı olsun. Yalandan prezident aparatından, administrasiyasından oradan cavab göndərirlər. Bax, gördüyünüz kimi bu... Onu Mehriman xanıma yazdırmışam. Ona prezidentə yazdırmışam. Mehriban xanıma yazdırmışam. Müdafiə Nazir Orqanına yazdırmışam. Dövlət Təhlükəsizliyi yazmışam. Bu da mənim hərbi hissəm. Gördüyünüz səndə məktubun az sayısıdır. Yəni, burdan səslədirəm, cənab prezident. Bu məktub daşımadan təmiz poştəlyona döndüm mən. Nə qədər bu məktubları təqdim edirəm ki, bu sizə yönətdirin məktubun mənə cavabını əks səhv veriblər, səhv göndəriş verirlər, mənə adımdan yanlış məlumat verirlər. Deyirlər ki, hər şey bərpa etmişik, sizdən xahiş edirəm, düzgün bir insan, düzgün bir məmur mənim ünvanıma yönəldin. Yönəldin ki, görün ki, mən nə şəraitdə yaşayıram, nə vəziyyətdə yaşayıram. Mənim niyə balalarım evdə soyuqda qalmalıdır, qazı kəsilməlidir, işığı kəsilməlidir, niyə soyuqda qalmalıdır bu havanın soyuq vaxtında? Bugün, yəni mənim gəlmək məqsədim, birincisi ümidim Allaha, ikincisi dövlət başçısına. Dövlət başçısına, sizlərdən, cənab prezident, cənab prezident cənabları, son dəfə səslənirəm. Mənim bugünün sabahı bilmə olmur. Çünki mən dəfələrlə yığılmışdım, dəfələrlə özünü intihar eləmək istərdim. İki gün balam, anam, atam gözün qabağında, ailə üzvlərinin gözün qabağında qaldı.